Hadi maçlara lazım. Hadi maçlara bir başlar. Aslında gözlerden köməkliyinə. Koordinatları bu verirdi. Mazakerdin alınmasında en büyük rol oynayan maçlara. Siz bir gün mənə qanad verdiniz. Siz mənə yenə də cavanlığa qaytardınız. Allah sizi hamınızı sağ salamat bu döyüşlərdən çıxartsın. Analar sevinsin. O gün olsun ki, bax belə yığışaq Xankəndində. Mən adını çəkməyəcəm orada. Sübh namazında gəldim namaz qılmağa. İnandırırsınız, inandırmışsınız 27 ildir mən namaz qılıram. Amma mən belə namaz görməmişdim, elə özümdə belə namaz hiss eləməmişdim. Mən canama salmadım, mən səcdə elədim torpağıma. Hər səcdədə torpaq mənimlə danışırdı, deyirdi, xoş gəlmişsən. Bilmirəm, indi bu düzdür, düzdür. Alnımı torpağa qoyanda hələ torpağı da öpürdüm. Mən onu öptükcə o məni öpürdü. Ağaclar danışırdı. Dağlar dalışırdı. O kadar hoşbaktıydım ki ben. Ne bileyim, ben böyle yaşamamışım. Ben hayatımı istiyorum, orduya hesir edeyim. Son nefes meceğim.